Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Martın 19-una gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİK AZ-a verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı ehtimalı var, şimal-qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 5-7 isti, gündüz 7-9 isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, dağlıq və dağ ətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, bəzi yerlərdə arabir duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3-7 isti, gündüz 8-13 isti, dağlarda gecə 2-6 şaxta, gündüz 2 şaxtadan 3-dək isti olacaq.